Salam. Mən Ağdaş Regional Mədəniyyət İdarəsi Ucar Rayon Mərkəz Kitabxana Sisteminin əməkdaşı Əliyevə Səma. Bildirirəm ki, məlum hadisələrlə əlaqədar, koronavirusla mübarizə ilə əlaqədar bizim kitabxanamız 29 Mart 2020-ci il tarixdən 29 Aprel 2020-ci tarixlə qədər bağlanmışdır. Bununla əlaqədar məlumat veririk ki, buna baxmayaraq kitabxanaya oxucu gəliş dayandırılmışdır. Lakin biz evlərdə xidmət göstəririk. Fərdi şəkildə və onlayn şəkildə. Biz də bizim kitabxanaçılar da evdə qal biz işləyən kampaniyasına qoşulmuşuq. Bununla əlaqədar məlumatlandırıram ki, kitabxanamızda hər cür növ ədəbiyyat vardır. Bədii ədəbiyyat, xarici ədəbiyyat, uşaqlar üçün müxtəlif disklərimiz vardır. Bunlar vasitəsilə bizdə xidmət göstərəcəyik. Ona görə də bir daha ünvanımızı xatırladıram. ucar.mks.ucar@mail.ru mobil nömrə 050 513 61 35